Bura TRT-də Mərkəz Xəbərlərinin hazırlandığı əsas xəbər otağıdır. Burada redaktorlar, müxbirlər eyni zamanda da bu şəkildə birbaşa yayımlar həyata keçirilir. Ümumiyyətlə, ASTV TRT əməkdaşlığı çərçivəsində bütün prosesə əyani şəkildə şahid edirik. TRT-nin Təlim və Araşdırma Departamenti tərəfindən TİKA-nın dəstəyi ilə həyata keçirilən qabaqcıl multimedia texnikasına dair yerində təlim proqramı çərçivəsində təcrübə mübadiləsində 6 nəfər iştirak edir. İşletmelerde kriterlere uyulmadığını konuşuyor. Özellikle yeni nesil medyada teknolojinin son aşamalarında sizi bilgi vermek amacıyla eğitimleri gerçekleştirdik. Təcrübə mübadiləsinin iştirakçıları TRT'nin xəbər və efir siyasətinə yaxından bələd olur. 2 həftədir TRT xəbər və TRT idmanda olduq. Buradakı montaj prosesiyle, yəni iş prosesiyle tanış olduq. Montaj proqramları bir başqadır, bizdəki bir başqadır. Biz bildiklerimizi onlara, onlar bildiklerini bizə öyrətdilər. Öyrəndiklərimiz və bildiklerimizi bölüşdük. Işıq televiziyada ən önəmli işlərdən biridir. Onları biz öyrənməyimiz daha vacibdir. Və gəldi, sağ olsunlar, TRT kanalı da bizə dəstək oldu. Görülən işlər iki ənənəvi media qurumunun inkişafına hesablanıb. Keçdiyimiz təcrübədən bizə qazansa, işin necə koordinasiya olunması A'dan və son mərhələyə qədər iş prosesinin necə operativ aparılması qazancım oldu. Təcrübə mübadiləsi iyunun 4-ünə qədər davam edəcək. Burada biz bir neçə rejissor otağında olduq, xəbərlərin otağında olduq, TRT Sport'un rejissor otağında olduq və orada qurulan sistemlərlə tanış olduq. Hansı ki daha rahat, daha asan yolları olduqlarını öyrəndik və bir çox rejissor dostlarımızla burada biz fikir mübadiləsi apardıq. Xatırladaq ki, ASTV TRT əməkdaşlığının ilk mərhələsi mart ayında baş tutmuşdu. Nuray Mustafa, Barış Bor, Həsən Əhmədov, ASTV Xəbər.